afişalarda, proqramlarda mən tələb edirəm yazılsın. Mən Azərbaycan bəstəkarıyam. Bütün həyatımla, məhəbbət əfsanəsi ilə mən öz xalqıma, öz torpağıma borcluyam. Kino sehirli bir aləmdir. Onun sehrini yaradan təkcə obrazlar deyil, həm də musiqisidir. Bəzən film bitir, amma musiqi hələ də səslənir. Kinoda aktyorların üz cizgiləri ilə yanaşı, məhz bu kadrların ruhuna hopan musiqi yaddaşımızda qalır. Arif Məlikovun yaratdığı melodiyalar isə son titrlər axıb getdikdən sonra belə dinləyicinin qəlbində və duyğularında yaşamağa davam edir. Arif Məlikov həm ciddi, akademik musiqi, həm də ən geniş dinləyici kütləsi üçün nəzərdə tutulmuş əsərlər müəllifidir. Onun üçün xüsusi janr məhdudiyyəti mövcud deyildi. O, bəstəkarlıq yaradıcılığının demək olar ki, bütün janrlarında özünü sərbəst və təbii hiss edirdi. Baletlər, simfoniyalar, monumental vokal orkestr əsərləri, kamera instrumental musiqi, kinofilmlər və dramatik tamaşalar üçün yazılmış musiqi, romanslar və mahnılar, fortepiano silsilələri, operetta. Bir sözlə, bütün bu janrlarda Arif Məlikov son dərəcə özünəməxsus və fərdi şəkildə çıxış edir. Öz yaradıcı şəxsiyyətini parlaq şəkildə nümayiş etdirirdi. Mahnı janrına, eləcə də kinofilmlər və dramatik tamaşalar üçün yazılan musiqiyə bəstəkar gənclik illərindən müraciət etmiş və bu sahə üçün yaradıcılığı boyunca mühüm əsərlər yazmışdır. Filmlərdən söz açarkən xüsusi vurğulamaq lazımdır ki, Arif Məlikovun kino musiqi irsinin böyük hissəsi məhz Azərbaycanda çəkilmiş filmlərlə bağlıdır. Arif Məlikov həmçinin xeyli müddət Mosfilm kinostudiyasında, Gorki adına studiyada çalışmışdı. Bu filmlər bu gün də televiziya ekranlarında tez-tez nümayiş olunur. Onların musiqisi və mahnıları isə vaxtaşırı radio dalğalarında səslənərək müstəqil həyat yaşayır. Arif Məlikovun kinoda debütü 1964-cü ildə Azərbaycan kinostudiyasında çəkilmiş rejissor Əli Səttar Atakişiyevin Sehirli Xalat uşaq filmi ilə baş tutmuşdur. Məhz həmin vaxtdan etibarən onun adı kino ekranlarında tez-tez titrlərdə görünməyə başladı. 1966-cı ildə bəstəkar 26-lar, daha sonra 1971-ci ildə Ulduzlar Sönmür filmlərinə musiqi yazmışdır. Bu filmlərin ikisində də Şövkət Ələkbərova tərəfindən ifa olunan tango xüsusi maraq doğurmuşdur. Bəstəkar bir çox tanınmış rejissorlarla işləyib. Əli Səttar Atakişiyev, Kamil Rüstəmbəyov, Ceyhun Mirzəyev, Elnur Mehdiyev, Əbdül Mahmudov, Məsud Pənahi, Arif Məhərrəmov, Əjdər İbrahimov, Boris Kimyagarov və digərləri. Məşhur filmlər sırasında 1977-ci ildə rejissor Əli Səttar Atakişiyevin lentə aldığı nağıl film Qərib Cinlər Diyarında, tarixi, qəhrəmanlıq, macəra və psixoloji janrlı filmlər rejissor Kamil Rüstəmbəyovun 1971-ci ildə çəkdiyi Axırıncı Aşırım, 1986-cı il istehsallı rejissor Ceyhun Mirzəyevin olan İşarəni Dənizdən Gözləyin, 1988-ci ildə rejissor Əbdül Mahmudovun rəhbərliyi altında ərsəyə gələn Doğma Sahillər, 1990-cı ildə ekranlaşdırılan Gecə qatarında qətl, 2002-ci ildə rejissorlar Cahangir Mehdiyev və Elnur Mehdiyev tərəfindən səhnələşdirilən Hacı Qara kimi ekran əsərləri xüsusi yer tutur. Vətən
nə seçilər, nə keçilər deyirdi Arif müəllim. Və bu dərin vətənpərvərlik hissi onun bütün əsərlərinin ana xətti olaraq keçir. Kino musiqisi ilə yanaşı, bəstəkarın animasiya, yəni cizgi filmləri üçün yazdığı musiqisi də diqqətə layiqdir. Bunlardan rejissor Məsud Pənahinin 1978-ci ildə başa çatdırdığı Qız qalası haqqında əfsanə, rejissor Arif Məhərrəmovun 1990-cı ildə çəkdiyi Dədə Qorqud kitabı Dastan çəkirək və 2003-cü ildə yenə də Arif Məhərrəmovun rejissorluğu ilə lentə alınan Dədə Qorqud kitabı Basat və Təpəgözün adları xüsusi qeyd olunmalıdır. Məlikov vurğulayırdı. Filmlər mənim yaradıcılığımda özünə məxsus yer tutur. Kino musiqisi məlum olduğu kimi hər zaman bəstəkardan asılı olmur. Burada həlledici rol rejissora məxsusdur. Məhz o yaradıcı heyəti formalaşdırır. Mən həmişə ciddi və peşəkar rejissorlarla çalışmışam. Konservatoriyanı bitirdikdən dərhal sonra çox erkən yaşlarımdan etibarən Azərbaycan kinosunun ən iri layihələri üzərində işləməyə başlamışam. Xüsusilə qeyd etmək istəyirəm ki, o dövrdə Əjdər İbrahimovla rejissorlarımızın ən yaxşılarından biri ilə əməkdaşlıq edirdim. Filmlərlə yanaşı, Arif Məlikov bir sıra tamaşalara da musiqi bəstələmişdir. Onlardan Viktor Hugo'nun Səfillər əsəri əsasında Qavroş, Əşrəf Quliyev tərəfindən səhnələşdirilən xalq şairi Nəbih Xəzrinin Əks-Səda, rejissorları Mərahim Fərzəlibəyev və Ramiz Məlikov olan İlyas Əfəndiyevin Natəvan, Nəriman Həsənzadənin Atabəylər, Nəbi Xəzrinin Torpağa sancılan qılınc tamaşaları kimi səhnə əsərlərinin adlarını çəkmək olar. Bəstəkar deyirdi ki, filmə və ya tamaşaya yazılsa da, mahnılarım çox vaxt sərbəst şəkildə ifa olunurdu. Baxmayaraq ki, əslində səhnə əsərləri üçün bəstələnmişdi. Məsələn, Əks-Səda adlı dramatik tamaşa üçün Güllərin mahnısı sonradan müstəqil bir mahnı kimi sevilib oxunmağa başlandı. Həmçinin Ulduzlar Sönmür filmindən Çıx Yaşıl Düzə mahnısı da bu səpkilidir. Bircə sözüm var, nazlı dozlu yar, qəmli dayanma. Sən gülüzlü yar, çıx yaşıl düzə, qona gəl bizə. Gözüm yoldadır, xoş xəyaldadır. Tez gəl ey gülüm, gözəl sevgilim, həyatımda var sevdalı bir yar. Çıx yaşıl düzə, qona gəl bizə. Çıx yaşıl düzə, qona gəl bizə. Sözlərin Nəbi Xəzriyə məxsus Güllərin mahnısının yaranması haqqında Arif müəllim belə qeyd edirdi. Axşamüstü mətni mənə gətirdilər. Rayalın arxasına keçib bir qədər işlədikdən sonra mahnını yazdım. Mahnını yazmaq üçün partitura lazım deyildi. O mahnıya da nə lazım olduğunu bilirdim. Xalq çalğı alətlərinin müşayiəti gərəyi idi. Müğənni olaraq da Zeynəb xanımı gördüm. Beləcə, Zeynəb xanımla elə studiyada görüşüb məşq etdik və mahnını lentə aldıq. Zeynəb Xanlarova xatırlayır. Mən mahnının tamaşa üçün yazıldığını bilmirdim. Ürəyimə yatdığı üçün oxudum. Beləliklə, mahnının ilk ifaçısı Zeynəb Xanlarova olub. Sonralar mahnı Nisə Qasımova və Brilliant Dadaşovanın ifasında da özünə məxsus məşhurluq qazanıb. Qeyd etmək lazımdır ki, 70-ci illərdə Arif Məlikovun filmləri Moskvada çəkilmişdir. Bunlardan biri 1973-cü ildə rejissor Əjdər İbrahimovun Ürək məsələləri filmi. Digəri isə Kabardin-Balkar mövzusunda 1975-ci ildə rejissor Həsən Hacqasımovun çəkdiyi Əlində İldırım olan Atlı filmidir. Bir müddət sonra Arif Məlikov Orta Asiyaya, Düşənbəyə dəvət olunur.
Burada rejissor Boris Kimyagarov Firdovsinin əsərləri əsasında iri miqyaslı və maraqlı bir kinoepopeya yaratmaq niyyətində idi. Nəticədə 1971-ci ildə əfsanəvi pəhləvan Rüstəmin igidliklərindən bəhs edən Rüstəm haqqında rəvayət, Rüstəm və Söhrab, 1976-cı ildə isə Səyavuş haqqında rəvayət filmləri ərsəyə gəlir. Bu layihə böyük zəhmət və çoxlu musiqi tələb edən möhtəşəm bir yaradıcılıq işi idi. Belə ki, Orta Asiyada bəstəkar 5 seriyalı Şahnamə filminə musiqi yazmışdır ki, bu da miqyası və sambalı etibarilə böyük, möhtəşəm bir yaradıcılıq işi olmuşdur. Lakin kinofilmlər və dramatik tamaşalar üçün musiqi yaradarkən də Arif Məlikov ilk növbədə simfonist olaraq qalır. Onun musiqisi süjeti daha da dərinləşdirir, hadisələrin psixoloji məzmununu zənginləşdirir və səhnə ilə ekran üzərində baş verənləri mənəvi baxımdan tamamlayır. Arif Məlikovun kinofilmlər üçün yazdığı musiqisi arasında simfonik xarakterli əsərlər xüsusi üstünlük təşkil edir. Bəstəkar bu musiqinin bir hissəsini sonradan süitalar halında birləşdirmişdir. Arif Məlikov vurğulayırdı. Kinoda işləmək çox maraqlıdır. Burada yazdığım musiqini tez bir zamanda dinləmək şansı var. Mən kino üçün xeyli musiqi yazmışam. Çox vaxt elə filmləri seçirdim ki, orada simfonik musiqi səslənməli idi. Zaman keçdikdən sonra Sehirli Xalat filminin musiqisi əsasında süita, Axırıncı Aşırım filminin musiqisi əsasında isə poema yaratdım. Kino mahnıları isə çox zaman müstəqil şəkildə yaşayır. Çünki məlumdur ki, mahnının ömrü əsasən onun melodiyası ilə ölçülür. Arif Məlikov filmlərə ən çox musiqi yazan bəstəkarlar sırasındadır. O həddindən ziyadə çalışqan idi. Arif müəllim deyirdi, hərdən çox işləyəndə yorğunluq olur. Amma işimin uğurlu alınması məni xoşbəxt edir. Həyatımda bir dövr oldu ki, boş vaxt tapa bilmirdim. Hətta 10-15 gün yatmadığım və əsər yazdığım günlərim olub. Yaradıcı heyətdə nəyinsə axsaması yaxşı hal deyil. Özümü elə öyrəşdirmişdim ki, təyyarədə, yolda da əsər yazırdım. Hətta tələbəlik illərimdə Dahi Niyazi nağıl simfoniyamın səslənməsində iştirak etdi. O dövrdən başlayaraq aktiv bəstəkar həyatı yaşamışam. Başqa yol yox idi. Ya heç bir iş bacarmayanlara qoşulmalı, ya da çox işləməli idim. Beləliklə, Arif Məlikovun kino musiqisi irsi geniş miqyaslıdır və parlaq melodizmi ilə seçilir. Filmlər üçün yazılmış mahnıların melodiyaları asanlıqla yadda qalır və illər öncə bəstələnməsinə baxmayaraq, bu gün də öz aktuallığını itirmir. Təsadüfi deyil ki, həmin mahnılar bu gün də yeni aranjmanlarda səslənir. Müasir zamanın nəfəsi ilə yenidən təqdim olunur və bir çox ifaçıları bu melodiyalara dəfələrlə qayıtmağa sövq edir. Bugün Azərbaycan musiqisi yaşayır və mən inanıram ki, əbədi yaşayacaq. Bugün Azərbaycan xalqının bayramıdır. Çünki əgər böyük sənətkarlar yaranırsa, bu millətin yetişdirməsidir və millətin baş ucalığıdır.